Azərbaycan bizim ən böyük sərvətimizdir, ən böyük dəyərimizdir. Azərbaycan xalqı yeni dəyərlər yaradır. O dəyərlər ki, bundan sonra uzun illər, on illiklər, əsrlər boyu Azərbaycanın müstəqil inkişafını təmin edəcək. O dəyərlər ki, bugün Azərbaycanı olduğu kimi dünyaya təqdim edir. Gözəl, böyük mədəni irsinə, tarixə malik olan, müasir, sürətlə inkişaf edən ölkədir Azərbaycan bugün.